Avropada dünyada ən sürətlə yayılan insanın ümumi çatışmazlığı virusu epidemiyası müşahidə edilir. Baxmayaraq ki, regionda xəstəliklə mübarizə aparmaq üçün bütün vasitələr mövcuddur. Bu barədə Ümumdünya Səhiyyə Təşkilatının Avropa üzrə regional bürosunun direktoru Hans Kluge məlumat verib. Avropa regionunda insanların 50%-də diaqnoz gec qoyulur. İnsanlar tibbi yardıma çox gec müraciət edirlər. O qeyd eldir ki, bu tendensiya dəyişmir. Regionumuzun bir sıra ölkələrində ölüm göstərmə dərəcələri qəbul edilmə sərhədində yüksəkdir. Digərlərində isə yolxma demək olar ki, tamamilə dayandırılıb, deyə o bildirib. Epidemiya qeyd edib ki, Üstün Avropa regionunda diaqnostika, müalicə və yoluxmanın qarşısını almaq üçün mövcud resurslar və texnologiyalarla heç kim bu xəstəlikdən ölməməlidir. Üstün Avropa Bürosunun rəhbəri qeyd edib ki, əgər 1988-ci ildə ilk dəfə Ümumdünya immun ümum çatışmazlığı virusu epidemiyası ilə mübarizə günü keçirilən zaman bu xəstəliyə yoluxma diaqnozu ölüm hökmü ilə bərabər idisə, bu gün tibbi inkişafatlar sayəsində virus xroniki xəstəliyə çevrilib. Şanun Qasımova SV xəbər Qızılca yoluxma hallarının sürətlə artımını, eləcə də xəstəxanalarda yoluxmuş uşaqların olmasını nəzərə alaraq, Rumuniyanın Səhiyyə Nazirliyi 9 yaşlı uşaqların peyvənd olunmasının mümkünlüyünü təmin etmək üçün milli qızılca epidemiyası elan edib, Rumuniya Səhiyyə Nazirliyinin məlumatında qeyd olunur. Hazırda Rumuniyada 41 əyalətdən 29-unda 2000-ə yaxın qızılca yoluxma faktı qeydə alınıb. Rumuniya Səhiyyə Nazirliyi ölkədə uşaqların 78%-nin peyvəndin ilk dozasını, peyvənd olunmaq hüququ olan uşaqların 62%-nin isə 2 doza belə etdiyini bildirib. Nazirlik həmçinin diqqətə çatdırıb ki, onun il ərzində Rumuniyada peyvənd olunan uşaqların sayında azalma müşahidə olunur. Dünyada yeni virus təhlükəsi, mikoplazma pnemoniyası noyabr ayından bəri aşkarlanan bu naməlum bilinən pnemiya artmaqdadır. Əvvəlcə Çində anidən dolan uşaq xəstəxanaları, daha sonra Fransa da yolxanların sayı artımı Niderlandda qeydə alınma halları Amerikanın Aqay ştatında 8 yaşına qədər uşaqlarda yoluxma hadisələri və qonşu Rusiyada daha çox məktəblər arasında geniş vüset alan xəstəlik kütləvi yayılsa da həkimlər panikaya düşməməyi səsləndirirlər. Hazırda Rusiyada da mikoplazma infeksiyasının təcrid olunmuş halları qeydə alınır. Xarici də olduğu kimi, xəstəliyin klinik mənzərəsində heç bir dəyişiklik, xüsusən də infeksiyanın ağır formalarının yaranması müşahidə edilmir, deyə Rospotrebnazor məlumat yayıb. Mikoplazma pnimoniyası atipik ağciyər infeksiyasıdır. Bu cür pnimoniyanın mövsümi yayılması payız-qış dövrü üçün xarakteriktir. Uşaqlar və yeniyetmələrin orqanizmi bu infeksiyaya həssasdır, deyə həkimlər bildirir. Xəstəlik güclü və uzunmüddətli öskürək, sinə ağrısı ilə qeyd olunur. Həm incident bronxial obstruksiya inkişaf edir. Diaqnozu təsdiqləmək üçün PCR testi tövsiyə olunur. Mikoplazma pnimoniyası müalicəyə təabə olan xəstəlikdir. Nadirən ağırlaşma hallarına rast gəlinir. Məsələ ilə bağlı tibb üzrə elmlər doktoru Aqil Qeybulla STV-ə xəbərə açıqlama verib. Qızılcanın ağırlaşmalarından biri pnimoniya, ağciyər ödemi və ensefalitdir. Mikoplazma pnimoniyaya mövcud olan infeksiyadır, yəni bu təzə bir infeksiya deyil. Onun uşaklarda bu gün pnömoniya yani Çin'de yayılıp ola bilər ki virus hansısa yeni bir xasiyyət alıp daha çox kontaqjöz olub, yoluxucu olub ve bu uşaqlar arasında pnömoniya törədə. Bu yani qızılcı virusundan eyniyə. Həftə sonu planlarımız pozula bilər. Koronavirusun yeni ştammının yayılmağının səbəbi vaksin vurdurmayanlardır. Bunu Amerika alimləri deyir. COVID-in yeni variantının yaranmağı ilə bağlı narahatlıq artmaqdadır. Mövcud koronavirus peyvəndinin JN.1 adlandırılan yeni ştanma qarşı təsirli olmağına baxmayaraq, yoluxma sayı çoxalır. Alimlər bu artımı kifayət qədər Amerika Birləşmiş Ştatları vətəndaşının vaksin vurdurmaması ilə əlaqələndirir. Ölkəmizdə bu ştanma yoluxma halı qeydə alınmayıb. Koronavirusa yoluxanların 20%-ndə xəstəliyin uzunmüddətli forması var ki, bu da uzun COVID adlandırılır. Xəstələrin 20-30%-ndə xəstəlik dərhal keçmir, kifayət qədər uzun müddət davam edir. Simptomlara yorgunluq, öskürək, müxtəlif nevroloji pozulmalar aiddir. Xəstələrin yalnız 2%-ində uzun müddət davam edən COVID-in ağır halları olub. Alimlər adi tənəffüs xəstəliklərindən sonra da oxşar hal müşahidə olunduğunu qeyd edir. Türkiyəli alim, docent doktor Handə Özdilər ölü beyin hüceyrələrini dirildi. Bu səbəbdən Handə Özdinlər ən yaxşı ixtira edən 10 alimdən biri oldu. Professor bildirib ki, bu ixtiraya beyin qanaması nəticəsində itirdiyi qardaşı səbəb olub. Bununla da o beynindəki ölü hüceyrələri diriltməyə bacarıb. Özdinlərin sözlərinə görə Parkinson, Alzheimer və beyin qanaması xəstələri üçün müalicə olacaq. Eyni zamanda bu həm də həmin xəstələri sağaldacaq dərman heyvanlar üzərində aparılan təcrübələrdə müvəffəqiyyət qazanıb. Özdinlər onu da qeyd edib ki, Alzheimer çox çətin xəstəlikdir. Pasientlər getdikcə bütün fiziki qabiliyyətlərini və əqli istiqillərini itirməyə başlayırlar. Beyindəki motor neyronlar artıq bu işi bacarmıram və öləcəyəm qərarını verir. Getdikcə ölüm sürətlənir. Özdinlər həmçinin ölü motor neyronlarını 60 gündə canlandırıb. İxtiranın edilməsi və ixtiranın klinik mərhələyə gətirilməsi ən uzun prosesdir. Hazırda onu başa çatdırmışıq. Hesab edirəm ki, 2-3 ilə təyinləşdirəcək. Müalicəni 10 ildən sonra bütün insanlarda istifadə etmək mümkün olacaq deyə özünərlər müsahibəsində bildirib Günlərlə qeyri-adi səslər eşitdiyi üçün həkimlərə şikayət edən qadının qulağında hörümçək tapılıb. 64 yaşlı qadının eşitmə kanalının dərinliyində aşkar olunan kiçik həcmli hörümçəyin 4 gündən çox orada yaşadığı aşkarlandı. Mütəxəssislər oxşar hadisələrin əvvəllər də baş verdiyini, hətta həşəratların insan orqanizmında məskunlaşmasının ağır fəsidlər törətdiyini, bu kimi halların ölümlə nəticələndiyi faktlarının olduğunu da bildirir. Xəbər New England Journal of Medicine jurnalında dərc edilib və Tayvanlı qadını müayinə edildiyi şəhər bələdiyyə xəstəxanasının həkimləri tərəfindən hazırlanan hesabatına əsasən yayımlanıb. Müəlliflər bildiriblər ki, hipertoniya xəstəsi qadın klinikaya yerləşdirilməzdən əvvəl 4 gün ərzində sol qulağında davamlı çıqqıldı və hışıltı səslərindən əziyyət çəkib. Bu da onun qeyd olunan müddətdə yata bilməməyinə, əsad puzumcuna gətirib çıxarıb. Qadın bir neçə gündür qulağında nəyisə tərpəndiyini dəfələrlə həkimlərə desə də, əvvəlcə onun qulağında heç nə aşkar edə bilməyiblər. Tayvan bələdiyyə Xəstəxanasının həkimləri daha sonra qadının qulağını müasir kameralı cihazlarla müayinə etdikdə hörümçəyi aşkar edə biliblər. Həkimlər qrupu onun qulağına sorma borusu yerləşdirib və həşəratı çıxara biliblər. Sadalanan narahatlıqlıqlardan başqa qadın heç bir ağrı hiss etməyib, çünki hörümçəyin həcmi çox kiçik olub. Həkimlər bunun səbəbini hörümçəyin balaca, yəni 2 mm olmağı ilə bağlayıb. Qeyd edim ki, bu xəbər New England Journal of Medicine-in Twitter hesabında paylaşılıb və 1.5 milyondan çox bağış sayı topluyor. Evli olmaq yüksək qan təzyiqi riskini artırır. Onların hipertaniyaya tutulma riski digərlərinə nisbətən 9% yüksəkdir. Michigan Universitetinin alimləri apardıqları tədqiqatdan sonra bu qınaıya gəliblər. Nəticələr Journal of American Heart Association jurnalında dərc olunub. Araşdırmada 1086 Britaniyalı 3989 Amerikalı, 6514 Çinli və 22389 Hindistanlı ailə iştirak edib. İngiltərədə cütlüklərin təxminən 47, Amerika Birləşmiş Ştatlarında 38, Çində 21 və Hindistanda 20 faizində yüksək qan təzyiqi aşkar edilib. Alimlər həmçinin müəyyən ediblər ki, insanın həyat yoldaşı təzyiqdən əziyyət çəkirsə Hipertoniya yoluxma riski 9% artır. Çox güman ki, bu evlilik, ya birgə yaşayış zamanı, ya çoxların tərəfdaşlarının bəzi vərdişlərini, o cümlədən balanssız qidalanma Və fiziki fəaliyyətsizlik kimi sağlam olmayan vərdişləri mənimsəməsi ilə əlaqəlidir. Mütəxəssislər tədqiqatın nəticələrinə əsasən, həyat yoldaşlarının sağlamlıqları üzərində birgə işləməsinin potensial faydalarını vurğulayıblar. Tədqiqat müəllifləri qarşılıqlı dəstək və həyat tərzi dəyişikliklərinin hipertaniyaya nəzarətdə təsirli ola biləcəyini bildiriblər.